Ah tökülen kanları olmaz unutma olmaz. Şirleri aslanları olmaz unutma olmaz. Canan əziz canları olmaz unutma olmaz. Ələkbərov Telman İqdamoğlu 1991-ci il mart ayının 30-unda Bakı şəhərində anadan olub. 1997-ci ildə Sabuncu rayonu 215 saylı tam orta məktəbində 2003-cü ilə qədər təhsil alır. 2003-cü ildən 2008-ci ilə qədər orta təhsilini Azərbaycan Respublikası Olimpiya İdman Liseyində davam etdirir. 2009-cu ildə həqiqi hərbi xidmətə çağırılır. 2011-ci ildə Goranboyda En saylı hərbi hissədə xidmətini bitirir. Qəhrəmanımız ali təhsil almağa qarşısına məqsəd qoyur və 2013-cü ildə Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasına qiyabi daxil olur. Telman Ələkbərov ali təhsil almaqla bərabər iş fəaliyyətini də dayandırmır. 2012-ci ildən 2019-cu ilə qədər Azər İşıq Açıq Səhəmdar Cəmiyyətində və daha sonra isə Azər Sun Açıq Səhəmdar Cəmiyyətində mühafizə xidmətində işləyir. 2019-cu ildə Silahlı Qüvvələrin Təlim və Tədris Mərkəzinin Ehtiyat Sabit Hazırlığı kursunda moto atıcı tağım komandiri ixtisası üzrə təlim keçir. 2019-cu il yanvarın 29-unda kursu bitirdikdən sonra leytenant rütbəsində tağım komandiri kimi Ağdam rayonunda yerləşən insali hərbi hissənin moto atıcı taburuna təyinat alır. 7 oktyabr 2020-ci ildə Ağdam rayonu istiqamətində döyüş tapşırıqlarını yerinə yetirərkən qəhrəmancasına şəhidlik zirvəsinə ucalır. Səmaya anamızın yeganə övladı olan şəhidimiz Telman bugün cənnətdəki ilk mövlududur. Bu münasibətlə bugün şəhidimizin döyüş yoldaşları, 2-ci Vətən Müharibəsi qaziləri, Prezident mükafatçısı, Respublikanın tanınmış idman ustası Ruhi Hüseynov, idmançı Kamil Zeynallı, Türkiyəli iş adamı Engin Aktimir, Olmaz Unutmaq Olmaz mahnısının ifaçısı Rövşən Binəqədirli də şəhidimizin mövludunda səmaya anamızı tək qoymadılar. Təbrik edirəm. Sağ olsun ki, belə bir oğul yetişdirib vətən üçün. Belə bir qəhrəman yetişdirib. Allah sizə səbir versin, anam. Və onu da qeyd edirəm ki, şəhidimizin ailənin bir övladı idi. Atası da yox idi, bacısı da yox idi, qardaşı da yox idi. Siz bir oğul itirdiniz, yüz minlərlə qeyrətli, şərəfli oğlan, oğul qazandınız. Siz də biz qarışıq. Bunu sözdə demirik, sizə təsəlli üçün demirik, həqiqətən deyirik. Bütün şəhid anaları sizin ananızdır. İki də siz qarışarız. Həmişə sizin yanınızdayız. Bir oğlunuz kimi, bir yaxınınız kimi. Allah sizə səbr versin. Təxr edin ki, bax, bu qədər qazilər. Hələ istəyirik, istəyirik. Bəlkə də yüzlərlə qazi gələr. Yüzlərlə. Sənamın gelindir. Əskərlər, binlərlə əskər gələr. Və dostlarımın adından dost. Telman. Qardaşımız qoltudur. Onu gəl. Anam buyur. Gəl anam. Gəl bu. Anam gəl. Anam keçin ona. Xahiş edirəm. Gəl. Keçin ona. Yaxınlaşın. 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 Şəhidlər ölməz. Vatan ölməz. Şəhidlər ölməz. Vatan ölməz. Şəhidlər ölməz. Vatan ölməz. Şəhidlər ölməz. Vatan ölməz. Şəhidlər ölməz. Yaxşı nə ola bir qədər səhidi. Allah rəhmət. Allah rəhmət. Allah rəhmət. Allah rəhmət eləsin. Yol verir. Şey, çox sağ olun ki, bizim tək başına bu cür qeyrətli, namuslu bir övlad vətəniniz canını, vətəni üçün canını, gözünü qırpmadan fəda edəcək bir övlad böyütmüşsünüz. Sizin qeyrətiniz, namusunuz qarşısında, sizin qürurunuz qarşısında baş əyirik. Siz Kamil qardaşımız dedi, tək Kamil qardaşımız dedi, siz Sen tek Tilman kardeşimizin yok, bizim hamımızın hamısı. Buyur Röşen Hanım. Buyur, buyur. Bir tane o, bir tane onlar da şeyler.
Şehit gelen ocaklar zilinde işkencede, bu düz değil sencede, bu düz değil mencede. Yine sokuyoruz kefinde. Kızım, ay kızım. Özür istiyorum. Ekrafını çıkardı benim. Ay gelsin de. Gel.